Böyük Britaniyalı müğənni və dizayner Victoria Beckham civədən zəhərlənib. Report xəbər verir ki, bu barədə məlumat yayılıb. Mütəxəssislərin fikrincə, zəhərlənmənin səbəbi Victoria Beckham'ın bu yaxınlarda başladığı balıq pəhrizidir. Belə ki, pəhriz zamanı müğənni qida rasyonuna qılınc balığı da daxil edib. Qılınc balığı civə nisbəti yüksək, ən çirkli dəniz balıqları qrupundadır. Müğənni özünü pis hiss etdiyi üçün həkimə müraciət edib. Müayinələrdən sonra məlum olub ki, onun bədənində civənin miqdarı yüksəkdir. Nəticədə müğənni qara ciyər təmizləməsi proseduru aparmaq məcburiyyətində qalıb.